Tamstore marketlər şəbəkəsi 14-17 may tarixlərində Tamfest festivallarla dolu həftə sonu kampaniyasına start verib. Kampaniya 4 gün davam edəcək. Kampaniya zamanı Novaya Zemlya kərə yağı 1 kiloqramı 13 manat 99, Şahbulov 910 qram düyü 3 manat 98, Sunar qarğıdalı yağı 1 litri 5 manat 59, Kristianskaya spret yağın 1 kiloqramı 6 manat 29, 10 kiloqramlıq Ariel 21 manat 99, Pervol Universal 6 manat 99, Pantene 325 milliqramlıq şampun 3 manat 99 qəpik olacaq. Bundan başqa təzə toyuğun 1 kiloqramı 4 manat 49 və sümüklü dana döş ətinin 1 kiloqramı 14 manat 99, Hicaz təzə toyuq filesi 7 manat 49, bananın 1 kiloqramı 2 manat 79, çiyələyin 1 kiloqramı 2 manat 99, təzə kartof 79 qəpik, soğan 45 qəpik, bütün meyvə və tərəvəz maya dəyərində olacaq. Əlavə olaraq 2200 çeşiddə məhsul isə müxtəlif endirimlərlə təklif olunacaq. Kampaniya zamanı endirimlər seçilmiş ət, toyuq və ət məhsullarına, süd və süd məhsullarına, kərə yağı və bitki yağlarına, makaron, düyü və paxlalı məhsullara, şirniyyatlara, içkilər, təmizlik və baxım məhsullarına tətbiq olunacaq. Endirimlər şəbəkənin Naxçıvan xaric bütün filiallarında keçərli olacaq. Bütün filiallar 24 saat müştərilərin xidmətindədir.